Bir dənə gözəl mənzil gəlmişəm sizə çəkməyə, dəyərli izləyicilərimiz. Hər vaxtınız xeyirli olsun. Kristalda gözəl bir mənzilimiz Kupçalı. İpoteka yaralı 16 mərtəbəlinin 3-cü mərtəbəsində yerləşir. Dəhliz hissəsindən təqdimata başlayıram, dəyərli izləyicilərimiz. İstilik sistemi kombidir. 2 sürətli lifti, su, qaz, işıq, bütün kommunallar mövcuddur. Bir daha söylürəm, əşyalıdır, kupçalıdır. Bir otaq, iki otağı düzəlmədi. Bax, burada yerləşir belə gözəl, geniş qonaq otağı. Televizori, kondisioneri, soyuducusu, paltar yan maşını, qazı, aspiratoru evdə hazırdır, quraşdırılıb qaydasındadır. Tam təmirli, 16 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Görürsünüz, burada balkonudur. Soyuducusunu da balkona qoya bilərsiniz. İstəsəniz burada bir yerə qoya bilərsiniz. Burada da yerləşir əsas yataq otağı. Buradan pəncərəsi də var. Evdə nə görürsünüz? Əşya qalır. Yataq otağından da müstəqil öz pəncərəsi var. Kristal bir yaşayış kompleksi, bazara yaxın, məktəblərə yaxın, gözəl bir yerdə. Qiymət 85.500 manata, 42 kvadrat tam təmirli əşyalı. Kimə maraqlıdır, səhifədə nömrə var. Əlaqə saxlaya bilərsiniz. Sağ olun, var olun.